Şəhərin mərkəzində çox gözəl bir yerdə yeni bir mənzilimiz çıxıb satışa. Qanunu 3 otaqlı mənzildir. Koridorda mətbəxtdir, sanuzellərdir, isti döşəmədir. Geniş hol hissəsi qalıb. Buradan keçib bir-bir otaqları nəzərinizə çatdırım mən sizin. Bu hissədə böyük bir yataq otağı, sənədi kupçadır. Böyük bir yataq otağı və yataq otağından, bu yataq otağından balkondan çıxış var. Həmçinin geniş bir balkonu qalıb. Xırdalan şəhərinin mərkəzində yerləşir. Köhnə bazara, Təzə bazara, Heydər Əliyev parkına, hər birinə yaxındır. Yəni yeri elə bir gözəl bir yerdir ki, hər yerə yaxındır. Bu hissədə qonaq otağımızda pol parketdir. Burada isə digər böyük yataq otağı. Ümumi sahəsi 120 kvadrat metrdir bu mənzilin. Liftli, qazlı, yaşayışlı, kupçalı binadır. Bu yataq otağından da balkonla çıxış var. Xırdalanına çox gözəl panorama açılır. Qiymət təyin olunub 165 min manat. Həqiqətən də gözəl mənzildir. Buradan keçək. Sanuzellər də ayrı-ayrılıqdadır. Burada geniş bir mətbəxi. Mətbəxi olduqca böyükdür. Mətbəxindən də balkonda çıxış var. Dediyim kimi sənədi kupçadır 16 mərtəbəli. Binanın yerləşir 9-cu mərtəbəsində. Burada görürsünüz hamam otağı və burada isə sanuzeli. Əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Diqqətiniz üçün təşəkkürlər. Sağ olun.